Herkese selam aleyküm dostlar. Kanalıma hoş gelmişsiniz. Ben James Ar. Bugün sizlerle ilk videomu çəkirəm və çox heyecanlıyam. Buna görə üzürlü sayın. Bugün sizlərlə qonşunun uşağına baxıram, part 1 çəkirəm. Deməli qonşumuz yetimçəsini tullayıb üstümüzə daha doğrusu gedibdi sülənməyə. Biz isə gəlmişik bu yetimçəyə pul qarşılıq baxmağa. T-by Scam Lives. Heç bilmirəm özümdə nə oxuyuram. İngiliscəm yoxdur çünki. Deməli başlayırıq. Birinci gecə yatma zamanı, öyle mi düşünüyorsun? Deməli gəlmişik ki buna bir günlük, 2 günlük, bilmirəm də nə qədər pul alsaq o qədər baxmağa. Hər şey puluna minnət. Demək birinci deyir ki uşağı bəslə. Gəlmişik ki yetimçəmizi bəsləyək. Əslində bir yetimçə deyil, daha doğrusu bir canavardır. Bu şeytanın oğludur. Şeytan buna ölüm lazımdır. Buna ölüm lazımdır. Ölüm lazımdır. Ay bilin ne oldu? İndi yəqin ki özünüzdə bilirsiniz. Ben bunu belə pulundan baxıram, belə pis sıxmasın. Mama satasma pul veribdi. Prosta yerə zat tullayıram. Başdan tramvazada alsalar mənə travmanı qoyacaqlar da. Gedək bunun altını depoy. Hara getdi bu? Bala sən burada nə gəzirsən bu adama deyərlər. Gəl cəhənnəm ol görək. Bebeği yatağa götür. Aparaq yatağa görək nə qayırıq. Bu belə sallayaq görək ürəyi zat bulanıb üstümüzə kustum batırsın. Qaçaq gedək. Bu qəşəng bir video tapdım. Qardaşım sən bir dənə gir bura. Girmir gözlə əylək bir dənə gir bura. Bomba kimi. Sən bir dənə 2 dəqiqə qal burada məsəl söz deyir. Bir dənə qəşəng bir dənə bunu yüzdürək. Bundan nəsə leş şeytan isi gəlir. Ürəyimcə oldu. Dostlar bu arada kanala like atıp abone olmağı unutmayın. Bilirsiniz ki bu mənim ilk videomdur. Sevirəm sizi. Neysə. Gedək bir yetimçəni yatızdıraq. Qapını örtək, görək nə edirik. Deyir bunun masal kitabını oxu. Masal kitabını buradadır. Yəni karoçi oturaq oxuyaq buna masal kitabını. Deməli bir var imiş, biri var imiş, biri yok imiş, bir qoca nənə var imiş. Bu qoca nənə tezdən rəhmətə gedibdi. Bu balaca uşağı da neysə Allah rəhmət eləsin. Gedən xeyrə qalsın balaca. Deməli. Neysə bu yatdı zıvardı. Gedək biz də yataq biraz zıvaraq özümüzə gedək. Təmiz başımızı keyitdi bu gədə. Bilmirəm qız da oğlandı bəllidir. Cinsiyyət də bəllidir. Şeytanın oğlu. Oturaq divanımızda. Bundan zakaz eləyəcəm da demişdim. Bundan zakaz eləyəcəm. Nəyəsə yoxdur. Oldu ya. Yatırıq. Gözümüzü açdıq. Ne oldu? Yine balaca nəsə bir qələt qarışdırdım. Bebeği sakinləşdir. Gedək bebeği sakinləşdirək. Görək bebek nə qayırır. Nanay. Oy, ana bu? Ay bala hara getmirsən bala? Qayğat çıxdı yenə. Allah bunun qardaşı da olsun. Buradadır. Nə olub bala? Niyə ağlayırsan? Dərdin sərin nədir bala? Nə qayraq bu? Nə qayraq? Deyir bebeği yatağa götür. Gedək yaparaq yatağa bunu. Bala sənin dərdin azarın nədir? Bala sənin qarnının ağrısı nədir? Neyse bebeği tekrar uyur. Bebeği doğru perşu ver. Sana ne verir? Sana ne verir? Sana pişik. Yok sana doğuşan verir sana. Doğuşan istemedi. Təpva deyilsin. Sana keçi. Keçini də istemedi. Axırıncı variant pişikdir. Pişiyi də istemezse sen pişiklə bir yerde azdıracağım. Fisan. Kapıyı kapat sıx. Tamam. Karoçi. Kanepede TV izle. Okey. No problem. Bizimki ancaq yatmaqdır onsuz da. Ay. Yat bala yat. Yoruldun sən. Yat görək yat. İkinci gecə. Deməli nə qayraq? Gedək bu balacanı götürək. Görək bu balaca hanı. Balacanın son yatmağa qoymuşduq. Görək yerindədirmi yoxsa yenə nəsə qələtlər qarışdırıbdı. Balaca yoxdur. Yenə nəsə qələtlər qarışdırıb. Bəsdir də, nə qədər olar bala? Bala, hardasan Gəlib mənim yerimi alıb. Kişinin qızında bilmirəm kimin oğlu.
Atası bəlli olmayan uğraş. Deyir, bibara dolaşan biberona. Nəysə, bunu tullayaq, gedək biberon alaq. Bala, biberon necə oldu? Bunu tullamayacaqdım. Deyəsən, başından travma aldı. Hardadır, şkafda yoxdur. Abdey. Aha, götürək. Qapı. Ha, fiso. İndi bu qapı bağlandı. Bala, zəhərlən. Ay deyir. Deməli, altını dəyişdirək. Yenə altına kakaşki elədi. Amma birinci buna başqa bir tarifi uygulamaq lazımdır. Səni gedək bilən sana görə nağarıram. Gör qayğını nağarırsan. Abdey. Bu da. Fırradaq mı qarnı ağrıyır. Qarnı ağrısı keçsin. Deməli. Ya Allah. Qəşşək bala fırlan görək. Tamam. Deməli. Aparaq bunun indi altını dəyişdirək. Valla gözlərin gözüm kimi süzürəm. Bu nədir? Öz-özünə yeriyən pamplis. Bala, bizi yorma, gedək. Bala, hara getdin, hə? Başını qat divara dəf, mundar olasın, gəl bura. Məzələnmədən, gəlin qana, 200 manat, Allah eviniz etiksin, 200 manata dəyərim bu qədər qarqaşaya. Bala, gəl bura, Allah, maşallah. Bacıda deyirəm, bir yerdə dur da, bala. Sən bezsən, get bez işi gör da, bala. İndi sən nə gəlsən, bax, sağ lazımdır bu. Deməli, dəyişdirək bir yekə başına. Görək, bala. Deyir, bebeği yatağa götür. Bala. Nə oldu elə? Sən niyə elədin indi? Sənin dərdin, azarın nədir, bala? Gəl, bala, gəl. Nə olar, eləmədən. Belə şeylər lazımdır bizə. 2 gün, 3 gün. Sana maksimum 200 manat, 300 manat maaf çıxır gedəcəm, bala. Deyir, bebeği oyuncağını, deyir, masal kitabını bul, otur. Deməli. Biri var imiş, biri yox imiş. When the rabbit came to visit, the prince said, Hoşuna gəlmədi, bala. Az minnətin olsun, bala, minnətin olsun. Mən bu boyda sərdanımla dərs oxuyuram. Doğru bir bu. Ala doğuşan. Ay, sağ ol. Davay, sən yatsız var. Neysə, buna qoyaq. Yenə oxuyaq bunu. Oxuyaq. Through dark corridors he chased her. Hop, hop, hop. Kayboldu. A relentless futile. Prenses onu yakaladı. Hop, fiso. Valla sən yatsız var, biz də gedək, işimizi, gücümüzü görək. 300 manata görə çəkdiyimiz şeylərə bax da. Dəymir, buna dəymir. Bu normal uşaq olsa yenə buna dəymir, qaqalar. Neyse, qapı çaldı, yavaş görək. Bu nədir? Dedim mi zakaz eləyəcəm? Hoppa, Temudan zakaz eləyəcəm, dostlar. Temudan hara? Oy, Doğuşan, sən nə gəlsən burada? Bunun qan daşağı alsın. Bu uşaq döyüb, canavardır. Bu bizi yiyəcək axır. Bunu bura mı qoyum? Hara qoyum bunu? Yer kutuyma yemək masasının üstə qoyum. Bura nədir? Bura kuxnadır. Bunu aparaq onda... Aparaq çər qoyaq bunu. Nə oldu? Heç nə olmadı. Deyir, televizyonat izləmək üçün. Fiso, yataq. Biraz huzur, biraz huzur. Açdıq. Deməli, başlayırıq 3-cü günə. Başlayaq. Görək nə qarırıq. Deyir, kanepedə TV izlə. Kanepedə TV izlə. Kanepedə TV izlə. Göy gürüldür. Neydi bala? Qoca kapanmadı, kilit açıldı. Yuxarı bebeği sakinləşdir. Bala, yenə nə olub? Nə dağıdırsan yuxarını? Nə istəyirsən bala sən məndən? 2 gün rahat vermədin sən bizə. Nə olub bala? Aydan, sən bekarsan bala. Buna görə çağırdın məni. Buna görə bekarsan. Neysə. Qapını kapatsıq.
Yiyecək bir şeylər. Dostlar, nənəmin mənə kənddə öyrətdiyi sizə bir tarifi göstərmək istəyirəm. Deməli, kuxna hardadır, hə? Deməli, bunu mən zakaz eləmişdim axırıncı dəfə bilirsiniz. Deməli, dostlar, bir dənə pendir. Pendir, hə. Bir dənə çoraq. Deməli, bir dənə yumurta. Bu kəndiskoy tarifdir. Bir dənə kalpasa, amma yerə düşmüş olsun. Yoxsa tamı gəlmir. Kalpasa, hə. Abi, niyə olmur? Niyə olmur? Hə, deyir birinci ekmeği koy. Ekmeği koyduq. Sonra kalpasanı koyaq. Sonra pendiri koyaq. Deməli, bir dənə yumurta qıraq. Oxay, bomba deyil, bomba. Davay, deməli, yeməyə hazırıq mı? Yox. Hə, bir dənə çörək qoymalıyıq. Hə, fiso. Hə, deməli dostlar, bu da reklam olmasın. Ay, blin, Temudan zakaz eləmişdim. O da Temudan da xeyirlə nəhlə. Temudan da xeyir gəlmədi. Bu nədir? Fremi, nə bilim nə? Fremi. Nə var ya, uşaq xanı, necə oldu bu? Deyir ki, bebeği beslisin canavar. Bu bizə canavar deyir. Oy da, xaladenliyimizdə uzanıb. Oy, qapı da bağlandı. Bütün tərsliklər elə bil bizi tapır. Deməli, bebeği besli. Hardan tapaq bu biberonu? Hə, biberon butana. Əlimiz çatmır buradan. Deməli, bunu əlimiz çatmırsa, znakit bunu başqa yerdən geyib baxmaq lazımdır. Giriş başqa yerdəndir. Burada nənəmgilin elə bil ki, nə bilim, nənəmgilin haradısıdsa da, nənəmgilin o dar küçələrində elə lazımışam. Oralar oxşayır biraz. Prosta bura biraz başqa cürdür da. Hə, tapdım. Dey, biberon. Deməli, indi bizə lazımdır çıxışı tapmaq. Çıxış haradadır? Deməli, burada deyil, buradan yox. Deməli, buradan soldan sağa, sağdan sola. Deməli, fiso çıxışı da tapdıq. An itibarilə çıxdıq. Qapını elə örtürlər ki, bərk. Deməli, Allah bəla versin, bunda tullan, sənin Allah bəla verməsin, verməsin. Allah zəhərran bunu zıqqımlan. Deməli, sənin ağayraq deyir, bebeği dəyişdirmək üçün altı götür, bebeği gətir. Bebek ölsün, buna deyəm, Fox edəcəm, buna baxın, Fox'a baxın bir dənə. Hoppa, qəşək, buna spinner bebek oldu, bu spinner bebek. Spinner. Deməli, görəsən nə var, altını dəyişdirək. Buradan gözlər zaten qızarıb, it oxşuyur. Bala, nə ağaçsan, ay, bildiğin çıxdı. Toplar gedir. Bala, nə istəyirsən sən mənə? Sən mənə dərd nazarə nədir? Mən sən mənə pislik eləmişəm. Bala, bura gəl, bala. Bala, bura gəl. O şimdi üst qatdan acil durumları tutaq. Okey, hardan çıxaq? Buradan çıxış yoxdur, yavaş görün. Solun başından tuturam. Şöyle yukarı. Bu şey var idi, burada acil durum şey var idi. Gelip onu götürək, bura kilitli. Ay, nə ağaçsan sən? Deməli. Acil durum, camı kır. Gəl bura səni balaca eşşək. Bura gəl. Allah desən, sox çivə bunu. Eşşək. Deyir, bebeği yatağı odasına götür. Bala, gedək sakitcənə həm yatdana. Nəysə, gözləri açılır. Sən gözün çıxmaz. Bala, bura haradır bizə? Hara gətirmişsən? Ay, Elton bura, ha? Prens ve Queen. Bala, sən nə istəyirsən məndən? Aha. Bala, görün bura. Nə istəyirsən, nəsə? Problem mi axtarsan? Mən problemli adammayam, problem yoxdur. Beşiyi doğru bebeği koy. Ala, keçi. Təkdə tək tutuzdurduq, bəxtə Şahbaz. Nəysə, deyir ki, masal oku. Deməli, buna masal okuruz. Prens ve Queen. Deməli, biri var idi, biri yox idi. Saray soğuk aydınında tərəfliyordu. Deməli, susmadığımı suskileyim, əminim. Deməli, has tutdu. Oğlum, bala, boşuna gəlmədi. Ay, bu oyuncaqlar. Oho, balam kral olur. Şeytanın xordu kral olur.
Belə səmaya çəkilir, biz getdik gəldik cəhənnəmə. Allah davam edir. Haram pul yedikdən cəhənnəmə getdik. Dostlar, kanala abunə olub like atmağı unutmayın. Zəhmət olmasa bu mənim ilk videom idi. Nə qədər pis olsa da yenə də üzr sayın. Nə bacardım onu elədim. Allah əmanət, sevilirsiniz. Çox sağ olun. Öpürəm.